COP29 kimi mötəbər tədbirə ev sahibliyi edəcək Azərbaycanın işğaldan azad edilən Zəngilan rayonunda gücü 10,5 megavat olan daha bir su elektrik stansiyası, Sarıqışlaq su elektrik stansiyası istismara verildi. Azərenerji Açıq Səhmdar Cəmiyyətinin prezidenti Babar Zayev dövlətimizin başçısına görülən işlər barədə məlumat verdi. Sarıqışlaq su elektrik stansiyası Oxçu çayının üzərində kaskad üsulla tikilən Zəngilan silsiləsindəki 4 sesdən biridir və buna qədər digər 3 ses Cəhangirbəyli, Şayıflı və Zəngilan su elektrik stansiyaları prezident İlham Əliyevin iştirakı ilə istismara verilib. Flora və faunanın qorunması üçün xüsusi qurğular quraşdırılmaqla yaradılan baş su qəbul edicidən çıxan suyun 35%-i çay məcrasında saxlanılmaqla derivasiya boruları çəkilib və borudan çıxan suyun itkisiz şəkildə təkrar çaya buraxılması təmin edilib. Sarıqışlaq su elektrik stansiyasında tikilən maşın zalında çayda su azalarkən özünün avtomatik dayandıra bilən 2 ədəd ekoturbinlər quraşdırılıb ki, bu turbinlər Oxçu çayın ekoloji axımında 2 dəfə artıq suyun çayda saxlanılmaqla olmasını təmin edir. Sarıqışlaq su elektrik stansiyasında 110 kilovoltluq açıq paylayıcı qurğu tikilib. Bu açıq paylayıcı qurğu nəinki Sarıqışlaq su elektrik stansiyasında, eyni zamanda Şayıflı SES-də istehsal olunan yaşıl enerjinin enerji sistemi ötürülməsi funksiyasını icra edir. Burada həm yarım stansiya, həm də bütövlükdə su elektrik stansiyası rəqəmsal avadanlıqlarla təchiz edilərək avtomatik idarə etmə sistemi ilə təmin olunub. Sarıqışlaq su elektrik stansiyasında il ərzində 33 milyon kilovat saatədək elektrik enerjisinin istehsal olunması, bununla da 7,4 milyon kubmetr qaza qənaət edilməsi və 13 min ton atmosferə atılan karbon qazının qarşısının alınması nəzərdə tutulur. Sarıqışlaq su elektrik stansiyasının da daxil olduğu 4 sesdən ibarət 42 megavatlıq Zəngilan silsiləsi işğaldan azad edilən ərazilərdə yaradılan ən böyük silsilədir. Yerli mütəxəssislər tərəfindən layihələndirilməklə tam yeni tikilmiş 42 megavat gücündə kaskad tipli bu 4 stansiya qoyuluş gücünün 70%-dən çox hissəsi ilə çalışır. Burada istehsal olunan enerjinin bir hissəsi daxili tələbata sərf edilir, artıq qalan enerji isə ölkə enerji sisteminə yönəldilir. Bu da regional enerji müstəqilliyini artırır və ətraf mühitin qorunmasına töhfə verir. Ümumilikdə isə bugünə kimi Azərenerji tərəfindən Qarabağ və Şərqi Zəngəzurda istismara verilən 270 megavat gücündə 32 ədəd su elektrik stansiyasında hava şəraitindən asılı olan digər bərpa olunan enerji mənbələrindən fərqli olaraq 24 saat fasiləsiz yaşıl enerji istehsal edilir. Prezident İlham Əliyevin regionun yaşıl enerji zonasına çevrilməsi barədə qəti mövqeyinin nəticəsi kimi ölkə enerji sistemi tarixində ilk dəfə Qarabağ və Şərqi Zəngəzur regionunda istismarda olan su elektrik stansiyaları hesabına bura ilin bütün fəsillərində xalis sıfır karbon emisiyalı regiona çevrilib və elektrik enerjisi tələbatı tam həcmdə yaşıl enerji hesabına təmin edilir.